Dostlar, buradan Azərbaycan xalqının hamısına sabah xeyir deyirəm. Bütün Azərbaycanın bütün rayonlarının hamısına aqronlu salamlarımı yollayıram. Azərbaycanda yaxşı oğlanlara aqronlu salamlarımı yollayıram. Azərbaycanda yaxşı xanımlara aqronlu salamlarımı yollayıram. Söhbət, dostlar, bilirsiniz nədən gedir? Dostlar, bu mən məşğulluq barəsində videolar paylaşmışam. Heç nədən xeyir olmadı. Yuxarıda məktub yazdım. Buradan videoda da videolarımı paylaşdım ki, mənə bir iki baş da olsa, inək də olsa versinlər. Söhbət bundan gedir ki, mənə heç Allahın inəyini də vermədilər. Əsas söhbət də bundan gedir ki, dostlar, əsas söhbət də bundan gedir ki, mən ofşi videolarımı da video paylaşmağımı qurtardım. Əsas söhbət bundan gedir ha. Ona görə ki, nə qarsam da xeyri yoxdur. Söhbət bundan gedir ki, kasıba heç yerdə dayaq yoxdur. Ona görə də kasıbsan, başını salla, get çörəyi qazan, get gəl. Acsan ac, toxsan tox. Əsas söhbət bundan gedir ha, dostlar. Dostlar, buradan Azərbaycan xalqının hamısına sabah xeyir deyirəm. Bütün Azərbaycanın bütün rayonlarının hamısına aqronlu salamlarımı yollayıram. Azərbaycanda yaxşı oğlanlara aqronlu salamlarımı yollayıram. Azərbaycanda yaxşı xanımlara aqronlu salamlarımı yollayıram. Söhbət, dostlar, bilirsiniz nədən gedir? Dostlar, bu mən məşğulluq barəsində videolar paylaşmışam. Heç nədən xeyir olmadı. Yuxarıda məktub yazdım. Buradan videoda da videolarımı paylaşdım ki, mənə bir iki baş da olsa, inək də olsa versinlər. Söhbət bundan gedir ki, mənə heç Allahın inəyini də vermədilər. Əsas söhbət də bundan gedir ki, dostlar, əsas söhbət də bundan gedir ki, mən ofşi videolarımı da video paylaşmağımı qurtardım. Əsas söhbət bundan gedir ha. Ona görə ki, nə qarsam da xeyri yoxdur. Söhbət bundan gedir ki, kasıba heç yerdə dayaq yoxdur. Ona görə də kasıbsan, başını salla, get çörəyi qazan, get gəl. Acsan ac, toxsan tox. Əsas söhbət bundan gedir ha, dostlar.